Azerbaycan ordusuna yaşasın Azerbaycan! Yaşasın! Bugün Azərbaycan Silahlı Qüvvələrinin yaranmasının 102 ili tamam olur. 1918-ci il iyunun 26-sında Azərbaycan Xalq Cumhuriyyəti Nazirlər Şurasının qərarı ilə ilk müntəzəm hərbi hissə, əlahiddə Azərbaycan Korpusu yaradılıb. Həmin il mayın 28-də qəbul edilmiş İstiqlal bəyannaməsində qeyd edilirdi ki, Azərbaycan özünü xarici müdaxilələrdən müdafiə etmək, daxili düşmən qüvvələrini zərərsizləşdirmək üçün nizami orduya malik olmalı, özünün silahlı qüvvələrini yaratmalıdır. Qartal tikinti firmasının direktoru Şahin Məmmədov bugün münasibətilə bütün hərbiçiləri təbrik edib. Bugün biz silahlı qüvvələrin yaranmasının 102-ci il dönümünü Azərbaycanda qeyd edirik. Mən silahlı qüvvələr günü münasibətilə bizim silahlı qüvvələrimizdə çalışan zabit heyətini, generalları, əsgərlərimizi, çavuşlarımızı bu bayram münasibətilə təbrik edirəm. Vətənimizin müdafiə qüdrətinin artırılması yolunda onların uğurlu fəaliyyətinin davamını arzulayıram. Bilirsiniz, bugünkü gündə düşmən üzərində o ordu qələbə çala bilir ki, o müasir texnologiya ilə, yəni düşmənin texnikasından daha müasir olan texnika ilə silahlanmış olsun. Birinci faktor budur. Bugün çox gözəl ki, Azərbaycan ordusu çox müasir silahlarla silahlanıb. İkinci faktor budur ki, bunu idarə edə biləcək bizim savadlı əsgər zabit kadrlarımız olmalıdır. Bu da çox vacib faktordur və çox sevindirici haldır ki, bugün bizim savadlı zabitlərimiz, əsgərlərimiz yetişir və bu texnikanı idarə etmək qabiliyyətinə malikdir. Və üçüncü, ən başlıcası, hətta texnika da olsa, bunu idarə edə biləcək savada malik işçilər də olsa, bu burada çalışan zabitlər, əsgərlər, vətənpərvərlik ruhu, düşmənə qalib gəlmək ruhu bununla köklənməmişsə, bu zaman bu bəzən bir silah da bizdə kömək etməyəcək. Və çox yaxşı ki, bizim əsgərlər, bizim zabitlər, yəni bugün bu ruhda köklənib və vətənimizi müdafiə etmək ruhunda köklənib və bu da çox sevindiricidir. Mən bir frazanı xatırlayıram. Bizim Sumqayıtda Sultan Bəndəliyev var, bu Azərbaycan bayrağı ordeni, biz onun haqqında film də çəkmişdik. Onun bir yaxşı sözü var idi ki, düşmən üzərinə öldürmək üçün getmək lazımdır. Ölməyə hazıram sözünü o işlətməyin tərəfdarı deyildi. Öldürməyə hazıram olmalıdır. Fürsətdən istifadə edərək Sultan müəllimin də, digər bizim veteranların da bayramını mən təbrik edirəm. Şahin Məmmədov Qartal tikinti firmasının hərbi layihələrinin həyata keçirilməsindəki uğurlardan da danışıb. Bildiyiniz kimi Qartal tikinti firması da bu hərbi qüdrətinin Azərbaycan möhkəmlənməsi uğrunda hərbi layihələrinin icrasını həyata keçirir. Xəzər dənizinin sərhədlərimizin qorunmasının texniki təminatı məhz bizim qurduğumuz radar sistemləri vasitəsilə həyata keçirilir. Biz bu layihələri həyata keçirərkən, tikərkən bunların təbii ki, biznes tərəfindən çox bunun mənəvi tərəfini, yəni vətənimiz üçün nə qədər faydalı olacağını və bizim hərbi qüdrətimizin nə qədər deyək ki, artılmasına köməkdə əsas faktor kimi gətirir bizim işçilər və Qartal tikinti firması bu yönündə öz işini qurur və bundan qürur duyuruq ki, biz də bu silahlı qüvvələrimizin qüdrətinin artırılması yolunda biz də bu işdə öz gücümüz çərçivəsində müəyyən bir işlər götürdük. Şahin Məmmədov işğal altında olan torpaqlarımızın tezliklə düşmən tapdağından azad olunacağını da inandığını bildirib. Bilirsiniz ki, mən Laçın rayonundanam. Hazırda Laçın rayonu erməni işğal altındadır. Bax, ekranda siz mənim olduğum Pircahan Sovetliyi Alqulu kəndinin şəkillərini də görürsünüz. Təbii ki, o yerlər bizim üçün darğıb, bu yerlər biz o yerlər üçün darğıbışıq. Hamımızın arzusu odur ki, işğal olunmuş Qarabağ və onun ətraf rayonlarını düşməndən azad edək və bunun üçün də tək arzulamaq kifayət deyil. Bu arzuya çatmaq üçün hər bir sahibkar, hər bir dövlət məmuru bu arzuya çatmaq üçün əməli addımlar atmalı və Ali Baş Komandanın rəhbərliyi ilə gecitiz biz düşünürük ki, Qarabağımızı düşməndən azad edəcəkdir. Bugün Ali Baş Komandanın diqqət və qayğısı nəticəsində gündən günə hərbi qüdrətini artıran Azərbaycan ordusu işğal altındakı torpaqlarımızı azad etmək, düşmənə sarsıdıcı zərbə vurmaq üçün tam hazırdır. Xalqımız, ordumuzun hərbi qüdrətinə və Azərbaycan əsgərinin bəxş edəcəyi qələbə sevincinin uzaqda olmadığına qəti şəkildə inanır.